Ha, Əhmədov aydın operator 14 05 13 saniyədə götürdü ama kontur qurtardı. O bana dedi ki, vəzifə maaşlarının artımı pensiyalara tətbiq olunmur. Mən buradan Sosial Müdafiə Nazirliyinin naziri Sahil Babayev yoldaşa demək istəyirəm. Bir də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev yoldaşa demək istəyirəm. Deyirəm də ki, Azərbaycan Respublikasının əlillərinin və valideyn himayəsindən məhrum uşaqların müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunu və Azərbaycan Respublikasının əlillərinin hüquqları haqqında qanunda göstərilir ki, Azərbaycan Respublikasının əlillərin və uşaqların müdafiəsi uğrunda müvafiq icra hakimiyyəti Azərbaycan Respublikasının prezidenti və ondan sonra Sosial Müdafiə Naziridir və Azərbaycan Respublikasının prezidenti əlillərə ayrılmış ərzaq pulunu əlillərin pensiyasına daxil elədi. Yəni ki, bir də qazın, işığın, suyun qiymətlərinin ödənilməsi üçün kommunal xərclər əlillərə pulsuz idi 2018-ə qədər. Onu da əmr verdi ki, 80 manat əlillərin pensiyasına əlavə olunsun. Lakin əlavə olunmadı. Əlavə olunmadı o 80 manat. Veteranların pulunun 50 manatdan 80 manata qaldırılmasına götürdülər onu, aldatdılar vətəndaşı, şəxsən mənim özüm. Minister hesabıza da getmişəm, yazmışam da Sosial Müdafiə Nazirliyinə ki, niyə qaldırmadınız o 80 manatı, niyə əlavə eləmədiniz? Mənə dedilər ki, prezident əmr verib ki, yalnız 50 veteranların pulu 80 manat olsun. Xeyr, prezident əmr vermişdi ki, sosial müavinətləri əlavə olunsun, kommunal xərclərin pulu, yəni 80 manat ildə. Düzdür, 80 manatdan çox eləyir ildə, yox ayda. Amma yenə də olsun. İndi bir şey var. Ərzaq pulu, təminat xərcliyi, kommunal xərclər, vəzifə maaşı və rütbə maaşı hamısı Azərbaycan Respublikasının prezidentinin və Sosial Müdafiənin və Müdafiə Nazirliyi tərəfindən ödənilir Sosial Müdafiə fonduna. Bəs Sosial Müdafiə tərəfindən niyə bu pensiya artımları artanda bu 4 kateqoriyalı pensiya niyə artırılmır? Gah deyil, vəzifə maaşları artıb, o sizə daxildir, gah deyil. Hətta mən sizə deyim, kirə pulları da pensiyanın tərkibinə daxil olunub Azərbaycan Respublikasının prezidenti tərəfindən. Və xahiş edirəm, araşdırmanızı aparın bu qəbildə və mənə məlumat verin. Çünki mən Azərbaycan Respublikasının prezidentinə də yazmışam və yazıram da, yazacağım da. BMT təşkilatına yazacağım və Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Avropa Şurasının Bakı ofisinə də və İngilis, Rus və İspan dillərində Azərbaycan Respublikasının Birləşmiş Millətlərdəki dövlətlərinin konsulluqlarına və o dövlətlərin özlərinə rəsmi qaydada məktubla, poçtla yazıb göndərəcəm və onlardan cavab tələb edəcəm. Əgər qənaətbəxş cavab alaramsa, Avropa Şurasına xətti ilə Avropa Məhkəməsinə müraciət eləmək məcburiyyətində qalıram. Yəni, hökumət əgər dövlətin tələblərini yerinə yetirmirsə, hökumət dövlət qarşısında, məhkəmə qarşısında dövlətə cavab verməlidir. Qanun bunu tələb eləyir. Mən qanunu poza bilmərəm. Hər bir vətəndaş qanunsuzluğa səssiz qalırsa, deməli o da qanunun pozulmamasında yaxud da pozulmasında şərikdir. Hökumətin həmən bürokratik məmurları ilə şərikdir. Bu və ya digər şəkildə onun da bu işdən çıxarı var. Diqqətinizə görə təşəkkür edirəm. Xahiş edirəm mənim bu çıxışımı qiymətləndirin və cavablandırın rəsmi qaydada. Azərbaycan Respublikasının vətəndaşı 2-ci qrup Əliyev Xamoy Məhərrəm Məhəmmədoğlu, Goranboy rayonu Zaki İsmayılov küçəsi, ev 58, telefon 070-341-10. Diqqətinizə görə çox-çox təşəkkürlər edirəm əziz vətəndaşlarımız və hökumət və dövlət işçiləri.